Salam əziz abunəçilərimiz. Bugün sizin üçün naxş rəsində soğan şorabasını hazırlayacağım. Deməli, sizin vaxtınızı almamaq üçün qabaqçadan naxş rəsini çəkmişəm və soğanı soyub hazır qoymuşam. Beləliklə başlayaq. Soğan nə qədər xırda olsa bir o qədər yaxşıdır. Mənim də beləsini tapa bildim. Bu da pis deyil, ancaq bundan da kiçik olsa lap yaxşı olardı. Üzərinə yarım çay qaşığı nanə səpək. Yaş nanədən də istifadə edə bilərsiniz. 2 xorək qaşığı, məndə alma sirkəsidir. Siz ürəyiniz hansı sirkədən istəsəz əlavə edə bilərsiniz. Bir çay qaşığı şəkər tozu. Və nar şirəsi və bir desert qaşığı duz lazım olacaq. Bu 2-3 günə hazır olacaq. Bunu ancaq soyuducuda saxlamaq lazımdır. Çox gözəldir, çox dadlı alınır. Əgər xoşunuza gəldisə, siz də hazırlayın, nuşucanlıqla yiyin. Bunu süfrəyə kebabın yanında, ət qızarmasının yanında verirlər. Əgər kimisə vaxtı olmayıb ayda, xiyar şorabasın, pomidor şorabasın qoysun. Hələ ki, narın mövsümüdür, tələsin. Bu şorabanı qoyun, çox dadlıdır, xoşunuza gələcək. Kanalıma abunə olmağı unutmayın. Əgər xoşunuza gəlirsə, dostlarınızla paylaşın. Sağ olun, salamat qalın.